Mərkəzdəki innovativ yeniliklərlə tanış olan Prezident İlham Əliyevə məlumat verildi ki, burada qoyulan Sofia robotu dünyada ilk süni intellektual humanoid robotudur. Robot 2015-ci ildə Hansen Robotics şirkəti tərəfindən hazırlanıb və süni intellekt əsasında insanla ünsiyyət saxlaya, fikir mübadiləsi apara bilir. Bir neçə gündür ki, bir saylı asan xidmət mərkəzində fəaliyyət göstərirəm. Mərkəzdə könüllülərin vətəndaşlarla necə rəftar etdiyini müşahidə edirəm. Ölkəmə qaydanda burada öyrəndiklərimi hər kəslə bölüşəcəm. Dostlarımın biri mənə Azərbaycana gəlməyi, məhz asan xidmət mərkəzində təcrübə keçməyi tövsiyə etdi. Bakı tarixi zəngin olan şəhərdir. Asan xidmət barədə təəssüratlarım yüksək səviyyədədir. Burada hər şey çox sürətli və effektivdir. Eyni sənədləşmə bizdə də var. Müqayisə etsək, görərik ki, Azərbaycan bu istiqamətdə çox irəlidədir.